Çiçek, evet, çay demleyici. Çay içersiniz, siz saat açıyorsunuz. Mənim ki, mesela ilgili klokat açıyorsunuz mu? Yoksa unvanlıkın içerisinde atarak tez bir zamanda unvanlıkın tutulmasına mı sebep olursunuz? Onu bilmek istedim. Bəzi insanlar klokat açıyor ve unvanlıkın içerisinde açıyor. Bu zamanda unvanlıkınız tez tutulacaktır. Mən çay içeceğim kloka əlavə edin. Hatta onu size deyim ki, çay gecesini ayak yolunun içerisinde tökənleri görmüşüm. Ama asla ve asla olmaz, günahdır. Ona göre de səliqəli bir şekilde klok yolunun içerisinde tökün ve zibil qabınıza atın. Çayımızı dəvəlmişdən qabaq. Əvvəlcə çay ile birlikte otlarımızı karıştırır. Mənim videolarımda var. Daha sonra ise çay dəmiyəcəyik. Böyle bu şekilde çayımı əlavə etdim. Dalçın da əlavə etdim. Dalçın da çok dadlı olur. Üzərinə su əlavə edin. Suyumu da töktüm üzerine ve gözleyelim ki çayımız dem alsın. Hadi bu çayımızı dem aldığına göre indi seçeceğiz yemeğimize. Burada 5 adet pomidor götürmüşüm. İndi yuyacağım ve daha sonra üzerinin qapaq hissələrini çıxardaq. Necə ki pomidor dolmasını edirik. İçerisinde çıxardacağım biraz. Pomidorun baş hissəsini bu şekilde tam şekilde kəsirik. Bütün pomidorlarımı bu şekilde gördüğünüz gibi etdim, yani içerisini çıxartdım ve kapağını da bu şekilde olarak altına koydum. Nəzərinizə çatdım ki, eyni zamanda benim burada biber dolmalarım da var. Sadece az olduğu üçün həmçində eyni qaba etdim. Yani əlavə bir de qabı batırmağa ihtiyacı yoxdur. Çünkü burada da ətin suyu var içerisinde ve ona göre de eyni qaba edirəm. Ve içerisini size bir ideya göstermek için etdim. Bunu ki, içerisini çıxardıb ve kapağını ise alt hissəyə koyub bu şekilde ve üzerine de bunu koyub. Koyduqdan sonra ise içerisine her hissine bir adet yumurta vuracağım. Deməli, yumurtanın bu hissəsi gördüğünüz gibi birini vurdum. yani bu sarı tam dayanmadı üzerinde. Axıb tökülüb. Fərqi yoxdur, biz onu da izleyirik. Ama bu görsünüz necə də gözəl dayanır tam şəkildə. İndi üzeri tam şəkildə bişəndə onu da sizə göstereceğim. Və yumurtanın ağını da edicə pomidorun içərisində əlavə etdim. Və dünəndən qalan yumurtan var idi. Onu da bunun içərisində əlavə edəcəm. Və bu şəkildə bişirik. Ama bu da qab elə bir tük deyil deyə tam şəkildə dayanmır yumurta. Ama əslində dayanmalıdır. Yəni. Əslində dayanmalıdır və bu axmamalıdır burada. Yani tam şəkildə dayanmalıdır və belə bir görüntü alınmalıdır. Burada bütün hamısında, daha sonrası servis olmasında da yumurta bişirdikdən sonra belə bir qəşəng bir görüntü alınmalıdır. Məndə məsələn altında elə bir yaxşı dayanmadı. Yenə edə bilərsiniz ama bu şəkildə. Üzərində qapağını ötür gözləyə bişsin. Kəsin yüzünü göstərməsin. Hələ tam bişməyib. Biraz burada əriyib. Ama bu şekilde alınır. Altı yani böyle deyik de çığırtmak kimi. Üzeri de. Bakın böyle. Bunlar da aslında. Aslında sağlısını koysanız. Ağır bir sağlı bir işle koysanız. O zaman bitmeyecek de. Akacak da. Yani tek ya sağlısını koyun. Her şey koyan da bu şekilde etmek istedim. Diğerlerinizi içerisine alalım. Bizim bu şekilde edebilirsiniz. Yani. Ben düşünüyorum. Böyle. Buradan da tam üzerinde oturmayıp, mesela bir öyle bir eğildi. Oturmayıp, düz oranda tam oturur ve çok güzel bir gün oturmayıp. Yani. İndi ise ətli küçü pişirəcək. Ətli küçü pişirmek için ürətini yudum, təmizlədim, yudum, doğradım ve üzerine 3 ədəd yumurta vurmuşam. Burada 2 görsənim, 3 ədəd damı yumurta. 3 adet yumurta vurmuşam ve üzerine de et kovulmuş bilirsiniz var idi mende ve üzerine de o et kovulmuşundan tökeceğim. Et kovulmuşu isteyen benim videomda var, oradan daha izleyebilir. Daha sonra ise üzerine duz əlavə edirik. Etin duzu var ama yine duz əlavə edirik ve bunların hamısını yaxşı-yaxşı karıştırıb və daha sonra isə tavamıza əlavə edirik. Bir
Mən üzərinə bir ədəd də əlavə yumurta tökdüm və qarışdırdım və bu şəkildə deməli 4 ədəd yumurtadan oldu. Və gördüyünüz kimi bu şəkildə alınır və onu da qızmış yağın üzərinə əlavə edərək pişirik. Deməli, göyərdik yumurta qarışımını tavana qızmış, yağ tökdüm tavana və yaxşı qızdırmaq lazımdır. Yağı, deməli, tavada yağlandı, yaxşı qızmalıdır ki, bu tavaya yaxşımasın deyə mütləqə yaxşı qızdırmaq. Əsrədi də yaxşı çıxa bilməz. Daha sonra isə 6-cı oda qoyuruq və ağzını qapağında bu şəkildə örtürük. Və gözləyirik ki, tam şəkildə pişsin. Tam şəkildə pişəndə inşallah sizlərlə görüşək. Baxın, üstü bu şəkildədir. Amma alt hissəsi, ağzını qapağını açdıqda belə alt hissəsindən sonra siz həmən baxa bilərsiniz. Yəni, pişir. Yəni, alt hissəsi əgər pişirsə bu şəkildədirsə, demək ki, bir boşda başlıqda tərsində çevirək ya da həninki kimi belə dövdə bölək. Yəni, kirlimək rahat olsun deyə mən dövdə bölürəm həmişə. Dövdə bölərək belə bu şəkildə də çevirə bilərsiniz. Ya da boşqaq, bir boşqaq vasitəsi ilə edə bilərsiniz. Baxın, görsün, necə də gözəl qızarır. Və digər hissələrini də o şəkildə çevirik. Ya da istəsəniz, məsələn, kimsə gəlibsə, bir yad adam bişirmişsinizsə, üzərini çıxıbsa təsadüfən, onda boşqa vasitəsilə çevirin ki, daha belə gözəl görsənsin deyə və belə. Gördüyünüz kimi artıq ətli kükümüz hazırdır və siz də bu şəkildə edin. Adi kükü də mənim videomda var. Bu da ətli kükümüz idi. Bozulda kükü pişirmək olub. İnşallah bir dəfə də onu sizlərlə paylaşalım. İndi hava istidir. Soyuq havalarda bir dəfə xatırlayıb. Mütləq. Mən izləyən heçə salam salam olsun. Bu gün mən sizə ətli kükü pişirirəm. Və bu şəkildə gözəl siz də ətli kükü pişirmək istəyirsinizsə, o zaman YouTube kanalımda ətraflı məlumatlar var. Dedim, hər bir şey deməli, qoysam da mən Instagram-a, amma ətraflı YouTube kanalımda da məlumatlar bilirsiniz. O yüzden mütləqə YouTube kanalımı izləməyə davam edin. Və həm, deməli, mən sizə milçək, ağı və yaxud da evinizdə, yəni köldən, dışarıdan gələn nələrsə varsa, belə bir marketlərdə satırlar, belə bir şeydir. Bir ədədini götürdükdən sonra bu baş hissəsi var. Qara bu baş hissəsi, baxın bu qara hissəsi. Bunu belə dağıtan kimi satından, ucundan dağıtan kimi, yəni o həmin, indi göstərəcəm sizə, o vəziyyətdə olur və onu hər hansı bir yuxarıdan asırıq və asdıqdan sonra istəsəniz yumbu-yumbu, istəsəniz düzünə formada asır bilərsiniz ki, bütün milçəklər filan hamısı onun üzərinə geçsin, yapışsın və bununla da artıq milçək öldürməkdən canınız qurtarsın yəni. Bunun açılma hissəsi belədir, baxın izləyicilər. Bu şəkildə dağıtırıq, baş hissəsindən görürsünüz, burada baş hissəsi var. Baş hissəsindən dağıtırıq, belə, bu şəkildə. Görürsünüz, bu qapaq açılır. Açıldıqdan sonra bu şəkildə belə çıxır, baxın. Yəni, bilməyənlər varsa bunun açılma qaydasını və bu şəkildə bura-bura açın ki, çünki düz şəkildə olsun. Əgər bura-bura açmasanız, düz şəkildə olmayacaqdır və ona görə də bura-bura bu şəkildə açmaq lazımdır. Öz əlinizi unsuz da bura-bura belə-belə açılacaqdır. Gördünüz, düz şəkildə oldu. Belə, sonra da axırda sonunda da bundan belə çıxır. Baxın bu şəkildə. Hamısını vurduqdan sonra, düzləşdirdikdən sonra bu burada bu şəkildə çıxır. Belə. Bu şəkildə olur.